Əziz dostlar, hoş gördük hər birinizi. Əgər xatirinizdədirsə, 48 gün bundan öncə mən ilə bax buradan, ata yurdumdan deməli çəkiliş etmişdim. Atamla birlikdə video görüntü paylaşmışdım. Artıq o gündən 48 gün keçir. Vəfatından bir həftə öncə atamla bax burada arxada gördüyünüz bu ağacların altında bizim görüşümüz oldu, söhbətimiz oldu, danışığımız oldu. Arzularımızı paylaşdıq. Bir-birimizə öz ürək sözlərimizi dedik. Bunu paylaşmaqda məqsədim nədir? Məqsədim odur ki, bir həftə sonra mən atamı itirdim. Atam vəfat elədi, dünyasını dəyişdi. Elə həmin yerdən baxın, indi mən tək görüntü çəkirəm, video çəkirəm. Demək istədiyim odur ki, burada vaxt var idi. Dediyim kimi, 48 gün öncə atamla birlikdə oturub çay içirdik, söhbətləşirdik, dərdləşirdik. Amma indi burada mən təkəm. Artıq atam yanımda yoxdur. Bugün atamın 40 mərasimi idi. Və atamın 40 mərasimini biz keçirdik. Mən elə canlı yayın vasitəsilə, bu çəkiliş vasitəsilə mənim yanımda olan insanlara, yaxınlara, dostlara, qohumlara, qardaşlara öz dərin təşəkkür və minnətdarlığımı bildirirəm. Əziyyətimizi halal eləyin. Kimin nə zəhməti, kimin nə əziyyəti olubsa halal eləsin. Gördüyünüz kimi, yaxşı insanlar həyatda olmasa da, amma yaxşılıq həyatda qalır və heç vaxta itmir. Və bu görüntünü, bu videonu çəkməkdə də məqsədim əsas ondan ibarətdir ki, bax gördüyüm, bayaq edilədim, gördüyümüz bu məkanda atamla birlikdə oturub çay içirdik, dərdləşirdik, amma mən hala hazırda bu məkanda artıq tək danışıram, fikirlərimi tək bölüşürəm. Fürsətdən istifadə edib, buradan demək istəyirəm, valideynlərinizin qədrini bilin, atalarınızın, analarınızın qədrini bilin. Onlar həyatdan köçəndən sonra istəyirsiniz dünyanın ən bahalı naz nimətini gətirin, verin, xeyri yox. Çünki ata süfrənin bərəkəti, evin dirəyidir, evladın arxasıdır. Mən bugün arxa dayağım olan atamı itirdim. O gündən də 40 gün keçir, artıq 40 gündür ki, atam aramızda yoxdur. Atam bizimlə deyil. Məkanı cənnət olsun, ruhu şad olsun. Mən atamın ruhu qarşısında baş əyirəm. Allahdan rəhmət diləyirəm. Valideynlərimizin qədrini bilin. Sonra gec olacaq. Bütün hər kəsə, əməyi keçən hər kəsə dərin təşəkkür və minnətdarlığımı bir daha bildirirəm. Sağ olun, var olun. Allah sizdən razı olsun.